Qızılcaya yoluxma halları son günlər daha da artmağa başlayıb. İnfeksiyaya yoluxanlar arasında az yaşlılar üstünlük təşkil edir. Həkimlər bildirir ki, qızılcanın simptomları demək olar ki, hər kəsdə eynidir. Ciddi dərəcədə 39-40 dərəcəyə olan temperatur, gözlərdə qızarma, batma hissi, quru öksürək kimi əlamətlər olur ilk prodarmal dövründə. Prodarmal dövrdən sonra artıq səpkilərin ortaya çıxması başlayır. Amma o prodarmal dövrdəki olan simptomlar digər üst tənəffüs yolu infeksiyonlarından demək olar ki, fərqləndirmək zordur. Gün ərzində 2-3 xəstə, simptomatik xəstə müraciət edir. Daha çox 25 yaşın üzərində olan, daha dirənçli qızdırmaları olan, ciddi öksürəklər olan xəstələr daha çox müraciət etməkdədir. Təəssüf ki, xəstələyə yoluxan az yaşlar arasında həyatını itirənlər də var. Mütəxəssislər peyvənd olunmayan uşaqların xəstəliyi daha ağır keçirdiyini deyirlər. Bu isə beyin iltihabına səbəb olur. Ağırlaşmaları çox olan bir xəstəlikdir. Ən çox görülən ağırlaşma otitdir, orta qulaq infeksiyası və buna əlavə pnömoniya səbəbidir. Virusun özü pnömoniya yaradır və heç istənməyən bir durum ensefalit dediyimiz beyin toxmasının infeksiyası. Bu da yenə qızılcaya bağlı ortaya çıxan bir ağırlaşmadır. Ölümlər əksəriyyətən pnömoniyadan olur. İkinci səbəb də ensefalitdən ölümlər ortaya çıxır. O da beyin toxmasının infeksiyasıdır. Xəstəliyə daha çox 2 yaşa qədər olan uşaqların yoluxduğu qeyd olunur. Virus əsasən havadamcı yolu ilə keçir. Günel Məmmədyarlı, İlkin Məmmədov.